Rusya, Azərbaycan ve Ermənistanı revanşist ve milyarist retorikadan çekinmeye çağırır. Yeni Sabah Nöqtası haber verir ki, bunu Rusya Xarici İşler Nazirliyinin resmi nümayəndəsi Maria Zaharova ötən gün keçirdiği briefingdə bildirib. Maria Zaharovanın sözlərinə görə bu cür retorika regionu yeni müharibə həddinə gətirib çıxara bilər. Hesab edirik ki, Bakı ve İravanın bəyanatları, praktika adımları Rusya, Azərbaycan ve Ermənistan liderlerinin 9 noyabr 2020-ci il ve 11 yanvar 2021-ci il tarixli üç tərəfli razılaşmalarına uyğun olmalıdır. O ki, qaldı regionda iqtisadi və nəqliyyat əlaqələrinin açılmasına, bu məsələdə mənim səsləndirdiyim məntiqə uyğundur. Xəbər verdiyimiz kimi, əməkdar artist Baloğlan Əşrafov koronavirus yoluxub. Konkret nöqtəsi xəbər verir ki, o vəziyyətinin yaxşı olmadığını bildirib. Bu koronavirus Allahın bəlasıdır, hamının qarşısına çıxır. Məni çox yormayan xahiş edirəm. Hazırda ev şəraitində müalicə oluram. Həkim nəzarəti altındayım, inşallah yaxşı olar. Müğənni maskasız canlı efirdə qonaq olduğu zaman koronavirusa yoluxduğunu bildirib. Məni telekanalların verilişlərinə dəvət etdilər. Canlı yayım idi, bayırdan maskayla gəldik telekanala. Studiyaya daxil olanda bizdən maskaları çıxarmaq tələb etdilər. Maskamı çıxartdılar ki, indi bu dəqiqə canlı yayın başlayacaq. Mən də məcbur çıxartdım. Canlı oxutdurmaq istədilər. Mənim mikrofonum başqa müğənninin mikrofonuna. Digər müğənnilərin mikrofonu isə mənimkinə qarışdı. Beləcə aləmi qatdılar bir-birlərinə. Allah cəzalarını versin. Qeyd edək ki, əməkdar artist Baloğlan Əşrafov 10 gündən artıqdır koronavirusa yoluxub. Əgər Ukrayna Prezidenti Vladimir Zelenski Rusiya ilə əlaqələri bərpa etmək istəyirsə, Moskva bunu yalnız alqışlayacaq. Konkret nöqtəsi xəbər verir ki, bunu Rusiya Prezidenti Vladimir Putin Belarus Prezidenti Aleksandr Lukashenko ilə görüşü zamanı deyib. Sual yaranır, bu görüşdə nəyi müzakirə edəcəyi? Əgər Donbas probleminin həllindən söhbət gedirsə, onda Ukrayna rəhbərliyi ilk növbədə LHR və DRX liderləri ilə görüşməlidir. Əgər iki tərəfli əlaqələrin inkişafından söhbət gedirsə, o zaman Ukrayna Prezidenti Moskvada hər zaman qəbul etməyə hazırıq, prezident bildirib. Bir neçə gün öncə itkin düşən Cəlilabad rayonu sakini Əflatun Abdullayevin qətlə yetirilməsinin bəzi təfərrüfatı məlum olub. Yeni Sabah nöqtəsi xəbər verir ki, qətl hadisəsi rayonun iki kəndinin icra nümayəndələri tərəfindən törədilib. Belə ki, rayonun Seyid Bazar kənd icra nümayəndəsi Feyzullah İsmailov və Təklə kənd icra nümayəndəsi Famil Mahmudovun Fərzili kənd sakini Əflatun Abdullayeva pul borcları olub, amma pulu ödəyə bilməyəcəklərini düşünən icra nümayəndələri qabaqcadan əlbir olaraq Əflatun Abdullayevi öldürmək qərarına gəliblər. Hər iki vəzifəli şəxs əvvəlcə rayonun ərazisində Abdullayevlə görüşüblər. Bu zaman onların arasında mübahisə yaranıb və mübahisə daha sonra əlbəyaxı davaya çevrilib. Daha sonra İsmailov və Mahmudov Əflatun Abdullayevi öldürüblər və onun meyidini Sabirabad rayonuna gətirərək burada su kanalına atıblar. Onlar Əflatun Abdullayevə məxsus minik avtomobilini isə Salyan rayonu ərazisində saxlayaraq qaçıblar. Hazırda hadisəni törətməkdə şübhəli bilinən İsmailov və Mahmudov saxlanılıb. Faktla bağlı araşdırmalar davam etdirilir. Xatırladaq ki, əvvəllər müğənnilik edən Əflatun Abdullayev Sələmə pul verməklə məşğul olub. Dünyanın heç yerində sülh məramlar nə təlim, nə də parad keçirmirlər. Belə bir beynəlxalq təcrübə də yoxdur. Sülh məramlı hərbçilər tez-tez əvəz olunurlar. Onların ailələri də xidmət keçdikləri münaqişə zonasına gətirilmir. Sülh məramlarının işi münaqişə tərəfləri arasında dayanıb atəşkəsə nəzarət etməkdir. Amma Rusya sülh məramları səlahiyyət hədlərini aşır. Ermənilərə xoş gəlmək, biz isə yanlış olaraq özlərini bölgənin sahibi kimi aparmaqla qıcıqlandırmaq istəyirlər. Səbirlə Ermənistandakı növbədən kənar seçkilərin başa çatması gözləməliyik. Yeni Sabah nöqtəsi xəbər verir ki, bütün bunları Bütün Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri millət vəkili Qüdrət Həsənquliyev Qarabağdakı Rusiya sülh məramlarının 9 mayda parad keçirməyə hazırlaşmasına münasibət bildirərkən deyib. Partiya sədrinin fikrincə Rusiya üçün gözəl imkan yaranıb ki, Azərbaycanın suverenliyinə hörmət etməklə bizimlə oxşar problemlər yaşayan digər keçmiş Sovet Respublikalarına göstərsin ki, Rusiya ilə dost olmaqla problemləri həll etmək olar. Bu olmayacaqsa hamı Rusiyanı özünün ərazi bütövlüyünə təhlükə görəcək və Rusiyadan uzaqlaşmağa, yeni müttəfiqlər tapmağa çalışacaq. Bunu başa düşmək o qədər də böyük ağıl tələb etmir. Rusiyanın Türkiyə ilə hava əlaqəsinin kəsməsi, Qarabağda başqa dövlətin ərazisində parad keçirmək istəyi, Türkiyənin Ukraynanın ərazi bütövlüyünü dəstəkləməsi ilə bağlı ola bilərmi? Sualına Həsənquliyev belə cavab verib. Düşünmürəm. Türkiyə həmişə dövlətlərin ərazi bütövlüyünü dəstəkləyib. Bundan başqa Türkiyə Ukrayna prezidentini Ankara'ya dəvət edib. İnandırmağa çalışdı ki, Qərbə güvənib müharibə etmək
etmək olmaz. Münaqişənin hərbi yolla həlli olmağa çalışmalıdır. Zaman zaman Ukrayna, Gürcüstan, Moldova da bizə deyirdi ki, ərazi bütövlüyünüzü tanıyırıq, amma problemi danışıqlar yolu ilə həll edin. Mən 10 il NATO-da bir dəfə də görmədim ki, qeyd etdiyim 3 ölkədən bir nəfər çıxış edib bizi müdafiə etsin və desin ki, Qarabağ problemi Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Bizim onları dəfələrlə müdafiə etməyimizə baxmayaraq, elə dünən Avroniz Parlament Assembleyasında da biz bunu müşahidə etdik. Bunları yeri gəlmişkən söylədim. Türkiyədəki danışıqlardan sonra biz Ukraynanın davranışlarında sərt ritorikadan imtinanı müşahidə etdik. Hesab etmirəm ki, hazırda Rusiyaya Ukrayna ilə böyük müharibə lazım idi və Türkiyə onun planlarını pozub. Ona görə də həm Rusiya, həm də Ukrayna Türkiyəyə səmimi tərəfdaş kimi minnətdar olmalıdır. Mənim üçün Paşinyanın sünik səfərinin ən iyrənc episodu axşam saatlarında icazəsiz şunluqlu bir qadının evinə soxulması idi. Axar.az xəbər verir ki, bunu Ermənistanın keçmiş prezidenti Levon Terpetrosyan deyib. Ölkəmin baş nazirini daha alçaldıcı bir vəziyyətdə görmək istəməzdim, Terpetrosyan bildirib. Qeyd edək ki, Paşinyan aprelin 20-sində gecə gözlənilmədən sünikə, yəni Zəngəzur səfəri zamanı şunluq kəndində sakinlərin birinin evinə gecələmək istəyib. Ev sahibəsi bildirib ki, baş naziri evinə buraxmaq istəməsə də o və yanındakı nümayəndə heyəti evə daxil olublar. 8 may Şuşanın işğalı günü olub. İşğal günü ilə bağlı Azərbaycan və Türkiyə tərəfindən Rusiya və bütün dünyaya baxın siz ərazilərimizi işğal etdiniz, amma biz 20-25 il sonra döndük və torpağımızı geri aldıq mesajı verilə və tədbir keçirilə bilər. Konkret nöqtəz xəbər verir ki, bu barədə Love TV efirinin çıxışı zamanı Azərbaycan Yüksək Partiyasının başqanı Anar Əsədli fikir səsləndirib. Ay partiya olaraq təklif edirik ki, mayın 8-də Şuşada Türk Dövlətləri Birliyinin müdafiə nazirlərinin müstəqilliklərini əldə edəndən indiyədək Rusiyanın müstəmləkə siyasətindən əziyyət çəkən Gürcüstan, Ukrayna və Moldova, həmçinin bizə dost olan daim haqlı savaşımızda yanımızda duran Pakistan və İsrailin ordu rəhbərlərini dəvət edib tədbir keçirmək olar. Eləcə də bütün dünyaya 8 mayı, biz savaş başlayarkən döyüşü uduzsaq da illər sonra əzmlə qələbə qazana bilən xalq olduğumuzun simvolu kimi göstərək. Bu tablodan sonra 9 mayda Xankəndində parad keçirmək istəyənlər bir daha düşünsünlər. Anar Əsədli əlavə edib ki, mayın 8-də diplomatları həmin dost ölkələrin müdafiə nazirlərini Şuşaya aparmaq olar. Onların da həmin tədbirdə dünyaya mesajı ola və bu mesajlar dünyaya yayıla bilər. Beləliklə də Türk dövlətlərinin ordu komutanları 8 mayda Şuşadadır mesajı vermək olar. Hüseynbala Mirəlimovla bağlı baş verən məsələ çox pis oldu. Mənim üçün gözlənilməz idi. Axsaqqal adamdır. Bu necə olub? Nə ad qoymaq olar? Bəlkə başqa məqsədlə deyil, amma yozmaq da olmur. Yeni Sabah nöqtəsi xəbər verir ki, bunu Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Tahir Kərimli deyib. Tahir Kərimli cəmiyyətin bu məsələyə reaksiyasını normal qiymətləndirdiyini qeyd edib. Bunu kim müsbət qiymətləndirə bilər ki, Hüseynbala Mirəlimov Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin Qaz Neft Mühəndisliyi Fakültəsinin kafedrə müdürü vəzifəsindən azad edilib. Yeni Azərbaycan partiyasından da istifa verər. Qınaq varsa reaksiya vermək ən yaxşı roldur. Türkiyə Dəniz Baykalla bağlı belə bir məsələ baş vermişdi. O dərhal partiyadan istifa verdi. Analoji addımın atılması vacibdir. Sual verə bilərlər ki, niyə Milli Şuranın sədri Cəmil Həsənli ilə bağlı məsələyə bir cür, Hüseynbala Mirəlimovla isə başqa cür yanaşılır? Hüseynbala Mirəlimov istifa verməlidir. Başqa yolu da yoxdur. Bu hal fəaliyyət göstərdiyi universitetdə onlayn görüş zamanı yaşanıb. Görüş digərləri üçün də açıq olub, qapalı olmayıb. Ona görə də videonun yayılması şəxsi həyata müdaxilə hesab edilmir. Evində və ya başqa qapalı məkanda olsaydı, videonun yayılması şəxsi həyata müdaxilə kimi qiymətləndirilə bilərdi. Deputat videonun yayılması ilə bağlı versiyalara da toxunub. Ən müxtəlif versiyalar irəli sürürlər. Bildirirlər ki, Rusiya və Belarus arasında ittifaqın yaradılması müzakirə edilir. Ona görə də video ortaya atılıb, gündəmi dəyişirlər. Hətta iddia edirlər ki, Cəmil Həsənlinin qızının məsələsinə də reaksiyadır. Doğrudan da maraqlıdır. Onlayn görüş yanvar ayında olub. Amma video dünən yayılıb, siyasi və ya qisas almaq məqsədi ilə də ola bilər. Bunun motivi araşdırılmalıdır. Biz bura Azərbaycanın Fransadakı səfirliyinin dəvəti ilə gəlmişik. Konkret Azın APA-ya istinadən xəbərinə görə bunu Fransalı hüquqşünas vəkil Yasin Yekoyt Ermənistanın Gəncədə atəşə tutduğu ərazilərə baş çəkən zaman deyib. O qeyd edib ki, məqsədləri müfəssəl şəkildə təhqiqat aparmaqdır. Biz gördüklərimizə əsasən və hadisələrə baxaraq qiymət veririk ki, bu artıq müharibə cinayəti sayılır. Bizim əsas məqsədimiz müfəssəl şəkildə təhqiqat aparmaq öyrənməkdir ki, kim haradan necə vurub. Bütün proseslərə sonra dəqiq qiymət verə bilərik. Bu mülki vətəndaşlara qarşı olan hücumdur. Bizi təəccübləndirən həqiqətən də müharibə zonasından uzaqda yerləşən Gəncənin atəşə tutulmasıdır. Niyə mülki vətəndaşlar, mülki obyektlər hədəf alınıb?
Gördüyümüz yeri gördüklerimizi əsasən əminliklə deyə bilərəm ki, nəticə itibarilə bu müharibə cinayətləridir. Biz vəkillər kimi öz tərəfimizdən maksimum çalışacağıq ki, bu məsələnin hüquqi müstəvidə həllini tapmasında Gəncə əhalisinə kömək edək.